Salam əziz musiqi sevərlər. Salam əziz mübariz sevənlər. Son zamanlar baş verən hadisələr məni çox kədərləndirir və demək olar ki, mənə çox pis təsir edir. Dünyalar qədər xətrini istədiyim bir insan, Mübariz Məsimov, mən varlığım qədər əminəm ki, bu insan saf, təmiz, və öz xalqını, öz millətini qəlbən sevən bir insandır. Mübariz bəyin son zamanlar başında baş verən bu hadisələr hamı kimi məni də sarsıdır. Amma mən əminəm ki, Mübariz bəy aydan arı sudan duru bir insandır. Mübariz bəy heç zaman kiminsə haqqını tapdalamayıb, kiməsə böhtən atmayıb, daim öz xalqını, öz millətini düşünüb, minlərlə tələbələrin təqaüdünü verib, onlara təhsil haqqını ödəyir. Və mən Mübariz bəyin mənim üçün elədiklərindən danışmağa ehtiyac duymuram, çünki bunu bütün xalq bilir. Amma tək Mübariz mən üçün yox, bütün Azərbaycan xalqı üçün, bütün Azərbaycanı sevənlər üçün, tələbələr üçün, digər imkansız insanlar üçün, səhhətində problemlər yaranan adamlar üçün həmişə əli açıq olub və bu hadisələr ki, son zamanlar baş verib, mən inanıram ki, Mübariz bəy üzü ağ çıxacaq bu hadisələrdən, ona atılan bu şər böhtanlardan o üzü ağ çıxacaq və tezliklə öz millətinə, öz Azərbaycan xalqına, onu sevənlərə qovuşacaq və yenə də öz gözəl xeyirxah əməllərini davam elətdirəcək. Mən Mübariz bəyə can sağlığı arzu edirəm, həyatımı ona verməyə hazıram.